Hər vaxtınız xeyir olsun, əziz izləyicilərim. Bugün mən sizə dərs izahı verəcəm. Dərsə başlamamışdan əvvəl onu qeyd edim ki, kanalımıza abunə olmağı və bəyənməyi unutmayın. Deməli, hansı dərsdir? Növbəti, maddə miqdarı Avoqadro qanunu. Başlayaq. Deməli, burada əvvəlcə təqvim ediblər, yəni aylardır, yanvar, fevral, mart, aprel. Bunlar niyə verilib? Yəni, biz burada cədvəl var. Bu cədvəli ona uyğun doldurmaq lazımdır. Deməli, bilirik ki, bir ildə 12 ay var. Yəni, hər bir şey burada cədvəldə birinin qiyməti yazılıb. Yəni, il sayı 1 olanda ayın sayı olur 12. 28 günlük ayın sayı 1. 30 günlük ayların sayı 4. 31 günlük ayların sayı 7. Günlərin ümumi sayı 365, saatların ümumi miqdarı bilirik ki, hər bir gün, bir sutqa 24 saat. Ona görə hər bir günün sayın, yəni 365-i, saatın saatına vururuq da, yəni bir gün 24 saat var. Sonra dəqiqələrin ümumi miqdarı 365 vurulsun 24, bu saatın gedir. Və hər saat 60 dəqiqədən ibarət olduğuna görə vurulsun 60. Saniyəni hesablayanda isə hər dəqiqədə 60 saniyə olduğuna görə yenə 365 vurulsun, 24 vurulsun 60-dan əlavə bir dənə 60-a vururuq, çünki saniyə çeviririk. Yəni bu bir ildə olan, yəni birinin qiymətidir də, hər şeyin bir dənəsinin qiymətidir. Bəs 3 olsa, 3 il olsa, bəs 5 il olsa, bəs 6 il olsa, yəni maddə miqdarı bunu verməkdə məqsədləri odur ki, maddə miqdarı Avoqadro qanununda hər şey tənasüblə biz belə ölçəcək. Yəni biz birinin qiymətini biləndə 13-ünün də, 5-inin də, 6-sının da qiymətini həmin ona uyğun hesablaya bilərik. Deməli, il sayı 1 olanda qiymətlər budursa, 3 olanda 3 ildə hər bir qiymət uyğun olaraq 3-ə vururuq. Yəni, ay sayı 12 olmayacaq, 3 vurulsun 12, yəni 36 ay olacaq 3 ildə, 5 ildə nə qədər olar, neçə ay olar, 5 vurulsun 12 qədər, 6-da 6 vurulsun 12 qədər, eyni qaydada, yəni hər bir qiymətləri biz uyğun olaraq birincidə verilən qiymətləri 5-də soruşursa əlavə 5-ə vuracaq, 6-cı da soruşursa 6 ildə 6-ə vuracaq, yəni o qaydada hesablayırıq. Sonra... İndi gələk H2SO4. Deməli, H2SO4 sulfat turşusudur. 1 molu. Bu 1 moluna uyğun hər şeyin qiymətidir. Ondan sonra onun 2 molun, 3 molun, 4 molun soruşur. Deməli, 1 molunda molekul sayı 1 mol və ya 6,2 vurulsun 13-23 ədəddir. Ümumiyyətlə, H2SO4 olmasın, başqa bir maddə olsun. Hər bir maddələrin 1 molu. Yəni, Avoqadro ədədi qədər. Avoqadro ədədi 6,2 vurulsun 13-23-dür. Yəni, 1 moluna uyğun olan qiymət budur, molekulun sayıdır. Hidrogen atomlarının sayı. Hidrogen atomu sayı baxırıq ki, sulfat turşusunda H2SO4-də. Hidrogen indeksindəki rəqəm neçədir? 2-dir. Yəni, 2 dənə hidrogen atomu var. Onda molla desə 2 moldur. Yəni, biri var deyəcək hidrogen atomu mol sayı, onda deyirik 2 mol. Bir də var deyəcək hidrogen atomlarının sayı ədədlə. Ədədlə deyəndə artıq həmin o 2-ni Avoqadro ədədinə 6,2 vurulsun 13-23-ə də vururuq. Sonra kürd atomlarının sayı. Baxıraq ki, sulfat turşusunda bir dənə kürd atom var. Yəni, indeksi nəsə yazılmıyorsa, deməli, 1-dir. Onda mol sayıla desək, yazırıq 1 mol, atom sayıla desək, 1-i vururuq 6,2 vur 13-23-ə, yəni o deyilə eləyir 6,2 vur 13-23. Oksigen atomları sayı. Birində 4 oksigen atom varsa, molla desək, oksigeni 4 moldur. Amma atom sayı ədədlə desək, 4 vurulsun, yenə Avoqadro ədədi 6,2 vur 13-23. Atomların ümumi sayı. Atomların ümumi sayı deyəndə bütün atomların indeksindəki rəqəmləri, yəni elementlər indeksindəki rəqəmləri toplayırıq. Atomlar, yəni həmin rəqəmlərdir. 2 hidrogen, 1 kür, 4 oksigen. Cəmi elir 7. Deməli, molla desək 7 mol atom var, amma ədədlə desək 7 vurulsun, 6,2 vurulsun 13-23. Neytronların ümumi sayı. Neytron ümumi sayı deyəndə biz neytronu hesablayırıq. Deməli, hidrogendə neytron yoxdur, sıfırdır. Kürdə, deməli, 32-dən 16-dan çıxanda 16 neytron, oksigendə 16-dan 8-dən çıxanda 8 neytron. Uyğun olaraq hidrogendə isə sıfırdır, birdən birini çıxanda sıfır. Uyğun olaraq indekslərinə vuraq. Kürdə 16 neytron var ilə 16 olacaq, bir dənə kürdə atom var. Oksigendə 8-dir, 8 dəfə 4-dən 32, 32 ilə də
16'ın cəmi eləyəcə 48. Deməli 48 neytron var. Yəni bu 48 mol. Molla desək 48 moldur. Amma ədədlə desək 48 vurulsun, yenə altam üzəki vurulsun 13-23. İstər neytron, istər proton, istər elektron ya da atomun sayı deyəndə hamısının ədədlə deyəndə, yəni sayı deyəndə biz onu həmin o qiyməti hesablayırıq, amma altam üzəki vurulsun 13-23-ə də vururuq. Avqadro ədədlə də vurmağı unutmuruq. Amma molla deyəndə elə aldığımız qiymətdir. Yəni təkcə 8 mol götürülür. Yaxşı, bəs bu 1 mola olan uyğun olan qiymətlərdir. Bəs 2 mol olsa, eyni hər bütün qiymətlərin hamısını 2-yə vuraraq, yəni burada hesablananları əlavə olaraq 2-yə vuraraq, 3 mol deyəndə əlavə olaraq 3-ə vuraraq, yəni burdakı cədvəldəki qiymətləri 4 deyəndə əlavə olaraq 4-ə vuraraq. Yəni bu qaydada birin qiymətini bilsək, yəni istənilən bir qiyməti hesablaya bilərik. Və kimyada maddələrin miqdarını xarakterizə etmək üçün maddə miqdarı kəmiyyətindən istifadə olunur. Maddə miqdarın vahidi moldur. Deməli, maddə miqdarı nü hərfi ilə işarə olunur. Deməli, nü hərfi ilə işarə olunur. Vahidi 1 moldur. Maddə miqdarın vahidi 1 moldur. Deməli, mollar kütlə və nisbi molekul kütləsi. Bunlar nədir? Bunlar haqqında da danışaq. Deməli, biri var emir. Biri var M. Biri var MRH2, MROH2, MRH2, biri var MH2, MOH2, MH2. Demək, bunlar nədir? MR nisbi molekul kütləsidir. Amma təkcə M molyar kütlədir. Nədə fikir verin qiymətlərinə? Qiymətləri 2, yenə 2, 32, 32, 18, 18, 4, 4. Qiymət eynidir. Sadəcə vahidlərində fərq var. MR-də nisbi molekul kütləsində vahidi qramdır. Yazmayıblar da, yəni ümumiyyətlə vahidi qramdır. Amma mollar kütlə də vahidi qram bölünsün moldur. Mollar kütlə odur ki, yəni 1 molun kütləsi, 1 mol maddənin kütləsi mollar kütlə adlanır. Vahidi də qram bölünsün moldur. Amma qiymət eynidir. Yəni MR ilə M eyni qiymətdir. MR-də nisbi molekul kütləsində biz ümumi MR-in hesablanması, yəni mən keçən dərslərimizdə vermişəm. Yenə də deyək, məsəl üçün H2-ni necə hesablayaraq? H2-nin kütləsi, bir dənə hidrogen atomun kütləsi nə qədərdir? 1 qram. Onda H2-də 2 hidrogen atom var. 2 vurulsun 1, yəni 2 qram. Oksigenin bir dənə kütləsi 16-dırsa, 2 oksigen olduğuna görə 2 vur 16 bərabərdir 32. H2O-da hidrogen 1-dir, indeksində 2-yə vururuq, 2 vurulsun 1. Oksigen 16-da indeksində rəqəm yoxdur. Üstünə də 16-ın gəlir, eləyir 18. Heliumda ilə 4-dür kütləsi. Eyni qaydada, yəni dedik ki, burada vahid qramdır, amma eyni də mollar kütlədə isə qram bölünsün moldur. İndi nünün düsturunu yazaq. Nünün maddə miqdarının düsturu nü bərabərdir. Kiçik M bölünsün, böyük M. Kiçik M, deməli, məsələdə, məsəl üçün, verilən bir kütlə, hər hansı bir kütlədir. Amma böyük M mollar kütlədir, yəni 1 molun kütləsi. Tutalım desək ki, 36 qram H2O neçə moldur? Neçə moldur? Necə hesablayarıq bunu? 36 qram H2O neçə moldur? Deməli, biz burada əvvəlcə H2O-nun 1 molun kütləsini hesablamalıyıq. O da burada var. 1 mol H2O-nun kütləsi 18 qramdır. Yəni, 36 qram burada kiçik M-i göstərir. Kiçik M bərabərdir, 36. Böyük M isə onun bir dənəsi, 1 molun kütləsi, məxrəcdəki qiymət 18. Bəs nü nəyə bərabərdir? Kiçik M bölünsün, böyük M, yəni 36 bölünsün 18. O da bərabərdir 2-yə. Deməli, 2 mol. Deməli, 36 qram su neçə mol oldu? 2 mol. Yəni, bu qaydada hesablanır. Tutalım, 9 qram su. 9 qram su neçə mol oldu? 9-u bölərik 18-ə, eləyər 0,5 mol. Yəni, bu mola çevirəndə belə çevir. Bir də tənasüblə də yaza bilərik. Tənasüblə necə yazaraq? Məsəl üçün, 36 qram su neçə mol oldu deyəndə. Axı, suyun 1 molunun kütləsi 18 qramdır. Yazaraq, 18 qram su 1 moldursa, bəs 36 qram su 2 mol. Buradan da x-i taparaq. X-də bərabərdir, tənasüb bilirik ki, çarpaz. Vurulur. Deməli, x-dən çarpaz olan məxrəcə düşür. 18. 36-nı da 1-ə vurub sürətdə yazırıq. Yenə eləyir cavab 2. Deməli, 2 mol. Tənasibi quranda, yəni diqqətli olun. Həmişə qram, qramla, mol, molla, litr, litrlə, molekul, molekulla bunlar alt-alta düşsün. Yəni, yazıb bilmərik burada 18-ə 1-dirsə, x-i 36. Yerin dəyişi yazsaq, qram, birin altında isə mol. Yəni, bu səhv olar cavabımız. Sonra burada MH2O 27-dirsə, NH2O-nu soruşur. Mən başqa bir
qiymət dedim. 36-nın üzərində göstərdim 9-u dedim. Orada da 27-ni bölərik birinci kütləsinə də 18-ə. Yəni məxrəc yenə 18-dir. Mollar kütlə 18-dir. 27 18 zamanında 1,5. Helium 2,5 mol veribdi. M heliumu soruşur. İndi baxın, nünün qiymətini veribdi. Kiçik M soruşur. Kiçik M nəyə bərabər? Nü vurulsun böyük M. Nünü neçə verib? 2,5. Nü vurulsun böyük M. 2,5-də vururuq heliumun öz kütləsinə. Axı helium öz kütləsi də 4-dür. Bayaq burada qeyd eləmişlər. Deməli 2,5-də 4-də vuranda 10 qram. Yəni bu cür düsturdan istənilən birini tapa bilərik. Sonra nünün maddə miqdarının digər düsturu da var. N bölünsün N-a. N burada molekulun kütləsidir. N-a da Avogadro ədədidir. Yəni 1 mol maddənin molekulun kütləsidir. Yəni 6,2 vurulsun 10^23. Deməli məxrəc 6,2 vurulsun 10^23 olacaq. Sürət isə hansı qiyməti veribsə onu qoyuruq yerinə. Məsəl üçün burada nə deyir? Deyir, şərtə baxaq. 1 mol maddədə, yox şərt o deyil. Deməli nəyi verib? NH2O-nu verib, hə, sayın verib 3,1 vurulsun 10^24. NH2O-nu soruşur. Nünü soruşur. Sürətdəki N-in qiymətini verib 3,1 vurulsun 10^24. Məxrəcdə N-nin qiyməti də dedik, Avogadro ədədidir. Yəni həmişə, yəni məxrəcə yazırıq 6,2 vurulsun 10^23. Burada da ixtisar gedir, qalır cavab 5. Deməli 5 mol maddə 3,1 vurulsun 10^24 sayda molekul tutur. Sonra buradan da əgər N-i tapmaq istəsək, N vurulsun N-a. Tutalım, N-i soruşur, N-ni verib 2. 2-ni vurarıq məxrəcin qiymətinə 6,2 vurulsun 10^23. O da eləyəcək 1,200 vurulsun 10^24. Yəni istənilən birini düsturdan tapmaq olar. Əsas odur düsturu bilin. Sonra bu nədir? Deməli 1 mol. 1 mol maddə nələri göstərir? Məsəl üçün H2 1 molu nə qədər molekul tutur? 6,2 vurulsun 10^23 molekul. Olsun oksigen. 1 mol nə qədər? Yenə 6,2 vurulsun 10^23. Helium yenə 6,2 vurulsun 10^23. H2O yenə eynidir. Deməli bütün maddələrin 1 molu 6,2 vurulsun 10^23 sayda molekuldur. Bəs atom desək, atom deyən indeksindəki rəqəmə də vururuq. Həmin o qiyməti indeksindəki rəqəmə də vururuq. Məsəl üçün H2-də 2-dir. 2 vurulsun 6,2 vurulsun 10^23 sayda atom var. O2-də yenə 2-dir. Yenə 2 vurulsun. Heliumda indeksin heç nə yoxdur. Elə molekul da bu qədərdir, atomu da bu qədərdir. H2O. İndi H2O da desə, artıq burada axı mürəkkəb maddədir. Müxtəlif növ atomlar var. Həm hidrogen atom var, həm oksigen. Əgər hidrogen atom deyirsə, hidrogen indeksindəki rəqəm 2-ni vururuq, 6,2 vurulsun 10^23-ə. Oksigen atom deyəndə oksigenin indeksindəki rəqəm, yəni 1-i vururuq, o da eləyəcəklə 6,2 vurulsun 10^23. Ümumi atom desə, hidrogenin oksigenin cəmi, yəni 2 ilə 1-in cəmi 3 vururuq, 6,2 vurulsun 10^23-ə. Yəni bu şəkildə hesablayırıq. Bu 1 mol maddədədir. Yəni bu yazdığımız qiymətlər 1 mol maddəyə uyğundur. Desək ki, bəs 5 mol maddədə, yəni hər birində uyğun olaraq nəyi soruşsa, birindəki qiyməti bilsək, 5-də soruşan nə isə 5-ə vuraraq. Tutalım desək ki, 5 mol maddə suda, H2O-da ümumi atom sayı nə qədərdir? Deyərik 1 molda tənasib quraraq. Deyərik 1 molda 3 vurulsun 6,2 vurulsun 10^23 sayda ümumi atom varsa, 5 molda da 2. Yəni təkrar 5-i də vuraraq bu qiymətə. Yəni 5 vurulsun, 3 vurulsun, 6,2 vurulsun, 10^23 olar. Yəni bu da hesablayırıq. Neçə edirsə odur. Sonra 1 mol qazı normal şəraitdə, yəni 0 dərəcə Selsi və 1 atmosfer təzyiqin tutduğu həcim molyar həcim adlanır və vahidi litr bölünsün moldur. Deməli molyar həcim. Molyar həcim V molyarla işarə olunur və 22,4 qiyməti. Molyar həcim, yəni normal şəraitdə bütün qazların, fərqi yoxdur, yəni hansı qazdan gedir söhbət, hamısının 1 molu 22,4 litr həcim tutur. Yəni istər CO2 qazı olsun, istər H2 qazı olsun, hamısının 1 molu nə qədər tutur? 22,4 litr həcim tutur. Yəni bu qiyməti yaddan çıxarmayaq. Molekul nə qədər idi? N-a Avogadro ədədi. 6,2 vurulsun 10^23. O da bütün maddələrə aid idi. 1 mol maddə molekulu. Həcmdə deyəndə 1 mol maddənin həcmi, tutduğu həcm 22,4 litrdir. İndi bizə verib düstur belədir. N bərabərdir, V bölünsün, V molyar. Yəni V istənilən bir qiymət litrdir, amma məxrəcdəki V molyar 22,4 litr. Məxrəc dəyişmir. Necə ki, bayaq M bölünsün, N aydı. Məxrəc 6,2 vurulsun 10^23 yazdığımız kimi. İndi burada da veribdir, məsələn, 89,6 litr CO2-dir, nünü soruşur. Ona nü bərabərdir, sürətə 89,6, məxrəcdə V molyarın qiyməti dedik 22,4 litrdir. Bölürük, eləyir 4. Deməli, 4 mol. 4 mol maddəymişdir, 4 mol CO2-də 89,6 litr həcm olar. Sonra nünü verib 1,5,
V haşçını soruşur. Sürəti soruşur. Sürəti V-ni tapanda da nüyünü V molyara vurur. Yəni 1,5-i vuracaq. V molyarın qiyməti 22,4 litrə. O deyəcək 33,6 litr. Sonra 1 mol H2, 1 mol O2, 1 mol helium, 1 mol CO2 fikir verin. Hamısı eyni qədərdir. Yəni bayaq dediyim kimi istənilən bir maddənin 1 molu hamısı 22,4 litr həcm tutur. Bu Avogadro qanununa görədir. Yəni Avogadro qiyməti. Avogadro qanununda da, yəni bu qazların 1 molda 22,4 litrə həcm tutması, sonra molekul 6-müzdəki vurun 23 olması. Yəni bunları yaddan çıxarmayın. Sonra göründüyü kimi eyni şəraitdə bərabər sayda müxtəlif qaz molekulları eyni həcm tutur Avogadro qanunu. Yəni bu qanuna görədir bu. Sonra bir də burada 1 mol bir də 1 mollandı. Bir 22,4 litrdir. Emir kütlə, emir nə idi dedik? Nisbi molekul kütləsi. Bir də ENA molekul. ENA yəni qiyməti 6,23-də Avogadro ədədidir. Deməli bunlar bir dənə oxlara fikir verək. 1 mol maddə 22,4 litr əzm tutur. Hamısına bir-birinə ox gedir. 1 mol maddə ENA qədər molekuldur. Yəni 6,23-də 1 mol maddə emir. Emir hesablayanda bəli o 1 molun kütləsidir də. Tutam H2 onu bayaq dediyi 18-dir. 18 onun 1 molun kütləsidir də. Sonra İndi 1 moldan hamısına gəldi. İndi keçək digərinə bax. Məsələn 22,4 litr həcm deyəndə ona nə qədər molekul uyğundur? ENA qədər, yəni 6,23. Sonra yaxşı 6,23 qədər molekul ona kütlə nə qədər olacaq? Onun 1 mol kütləsi. Məsələn sudursa, H2O-dursa 18 olacaq. Yəni sonra 18 qram suya nə qədər həcmdir? Qaz halındadırsa 22,4 litr. Yəni ancaq qazlar üçün doğrudur da bu. Yəni bərk maye haqqında demirik də. Yəni qazların tutduğu həcmdir bu 22,4 litr. Sonra əgər atomdur isə, atomda indeksindəki rəqəmə vururuq mütləq. Yəni hansı maddədən gedir söhbət? O2-dən gedirsə O2 indeksindəki 2-yə vuracaq. H2O deyirsə, ümumi atom deyirsə bayaqçı kimi məsəl üçün ümumi atom deyəndə 2 ilə birin cəmi 3-ə vururuq. Yəni baxır indi hansını soruşur. Məsələdə, yəni atom molekulla bağlı məsələdə, yəni çox diqqətli olmaq lazımdır. Sonra deməli 2 mol indi məsələlərdir. İzahlı. Hamısı da yəni həll olunmuş məsələlərdir. Ümumi belə baxaq. Deməli 2 mol dəmir 2O3 neçə qramdır? Dəmir 2O3-ün emirinə baxaq. Bu 1 molunun kütləsidir də. Yəni dəmir 56-dır 2-yə vuranda, oksigen 16-nı 3-ə vuranda və həmin o vurduğumuz qiymətləri cəmləyəndə cəmi 160 eləyir. Yəni bu bir dənəsinin kütləsidir də 1 molunun. Tənasüb belə quruq. Deyir 1 mol 160 qramsa, bəs 2 mol nə qədərdir? Birinin qiymətini bildiksə, bir şeyin bir dənəsinin qiymətini bilmək, bir dənə məsəl üçün dəftər 50 qəpikdirsə, iki dənəsi neçə qəpik olar? İki nümrarıq 50. Yəni, hər şeyin bir dənəsinin qiymətini bilsək, biz istəsək 5-ini də hesablayaraq, onu da hesablayaraq. Yəni, bu tənasubların hamısı onun bir dənəsinə uyğun. İndi hər dəfə hər şeyə bir yazmırıq. Da, məsəl üçün, moldursa, ən kiçik mol, birdən gedir söhbət. Litrdən gedəndə söhbət, ən kiçik litr, yəni nə ilə ölçür? 22,4 litrindən molekul deyəndə 6,100-dəki vurulsun 10-20-sinə müqayisə eləyəcək. Ümumi qram verib nə isə soruşanda, qram onun ən kiçik, yəni 1 molunun kütləsi ilə 160-ı verərik qabağa deyərək 160-da falan qədərdir səbəsi, onun verdiyi qiymət də nə qədərdir. Yəni belə bu cür ölçürük. Sonra tənasubdakı həlləməyi bilirik də, x-lə çarpıb, yəni çarpaz vururuq bir-birinə, oradan həll edirik. Ya da ki, birbaşa x-i tapanda, x-lə çarpaz olan məxrəcə düşür, kəsir məxrəcinə, digərləri də bir-birinə çarpaz vurulub sürətdə yazılır. Sonra 0,5 mol qaz neçə litrdir? Mol verib litr soruşur. Mol verən kimi ən kiçik mol nə ilə ölçürük? 1 molla. O dəqiqə deyirik 1 mol 22,4 litrsə fərqi yoxdur hansı qazı dedik, hamısına aiddir bu. 0,5 edək biz buradan tapıraq. Sonra 0,2 mol CO2-də neçə ədəd molekul var? Dedik 1 mola nə qədər molekul uyğundur? 1 mola Avogadro ədədi qədər, yəni ENA. ENA. İndi biz burada hesablama bizi yormasın deyə, yəni kitabda çox uzunçu olmasın deyə burada ENA yazıb. ENA da yaza bilər. Olar ki, testlərdə də ENA ilə olar. Ya da ENA'nın qiyməti neçədir? 6,2 vurulsun 10-23. Yəni burada ENA'nın yerinə onu da yaza bilər ki, 1 mola 6,2 vurulsun 10-23 isə 0,2 mola 2-s oradan da taparıq. Ya da elə ENA ilə yazıb, axarda ENA'nın qiymətini yerinə qoyaraq. 0,2-ni vuraraq 6,2 vurulsun 10-23-ə. Yəni neçə mol soruşursa, biz 1 molunda dedik ENA'dırsa 0,2-də 2-s buradan tapıraq. Sonra 0,2 mol CO2-də neçə ədəd karbon atomu var?
Bu dəfə karbon atom. Bir var molekul, molekul ilə bütöv ina gedir. Amma karbon atomu, oksin atomu, atom deyəndə onun indeksindəki rəqəmə baxırıq. Atom deyəndə ayağına baxırıq. Atom, ayaq. Yəni belə yadınızda saxlayın A hərfinlə. Bir var molekul ümumi ilə gedir ina. Amma atom deyəndə ayağındakı rəqəmə baxırıq. Deməli 1 molda nə qədər karbon var? Karbon indeksi nə yazılıb? Heç nə. Yəni bir dənədir. Onda elə ina. 1 molda ina atomsa 0,2 mol ekis burada elir 0,2 ina. Sonra 0,2 mol CO2-də neçə ədəd oksin atom var? Bu dəfə oksigen indeksində 2 var axı. Deyirik 1 molda 2 ina atom varsa 0,2 mol ekis. Sonra litr verib qram soruşur. Litr verən kimi biz de litrini ölçəcək də. Yəni nə verirsə onunla müqayisə edirik. 6,72 litr NH3 neçə qramdır? Əvvəlcə NH3-ün MR-nə də baxaq 17 qram. Bəs özü normal şəraitdə qazlar dedik. Yəni nə qədər həcm tutur? 22,14 litr. Yəni 1 moludur da bu 1 mol. Yazırıq 22,14 litrə 17 qram uyğunsa bu ən kiçiklərdə litri budur, 1 mol litri. 1 mol qramı da budur. Bəs bunlar verdiyi 6,72-yə nə qədərdir? İkiz. Sonra qram verib, bax, 192 qram HCSO4-də neçə ədəd molekul var? Qram veribdir, amma nəyi soruşur? Molekulu soruşur. Baxırıq, HCSO4-ün kütləsi 98-dir. 98 qrama NA molekulu uyğunsa, molekul dedik ki, normalda bütün maddələr NA molekulu tuturdu. 6,2 × 10^23. Yaxşı, verilən qiymət 192 neçədir? 2X. X da burada 2NA edir. Sonra 44,8 litr CO2-də neçə ədəd oksigen atomu var? Oksigen atomu deyirsə, özü litr verir. Litr verən kimi bizdə ən kiçik litr, 1 mol maddənin litri nə qədərdir? 22,14 litr onu qoyuruq. Oksigen atomu deyəndə oksigen indeksindəki rəqəmə baxırıq. Deyir, 22,14 litrdə 2 daha, 2 NA atom varsa oksigen atomu. Bunlar verən qədər, 44,8-də də 2, burada da 4 NA. Sonra qram verib mol soruşur. 560 qram. Dəmir 2O3 neçə moldur? Dəmir 2O3-ün özü kütləsinə baxırıq ki, 160-dır. 160 onun 1 molun kütləsidir. Deyirik 1 mola 160 qramsa, x mola 560-dır. Tənasibi dəyişə də bilərik. Yəni belə dəyişə bilərik ki, qramların ikisini də bu tərəfə, molları sağ tərəfə çevirə bilərik. Yəni yaza bilərik birinci 160 qrama, yəni yeri dəyişik. 160 qrama 1 molsa, 560 qrama 2. Yəni ki, çox vaxtı x-i sağda yazır, fərqi yoxdur, sağda olsun, solda olsun, əsas odur ki, mol molla, qram qramla, litr litrlə alt-alta düşsün, yerin dəyişik yazmaq düz deyil. Sonra 112 litr qaz neçə moldu? Litr verən kimi bizdə 1 mol maddənin litri nə qədərdir? 22,4 litr. Yəni mol nə qədərdir? Həmin buna uyğun olan mol 1 mol. Bəs yaxşı, 112 litrə x mol. Buradan x tapıraq. Sonra 3,1 × 10^23 molekulun CO2 neçə moldu? Molekul verib mol soruşur. Molekul verən kimi ən kiçik molekul nə qədərdir? NA ilə də yaza bilərdi, amma burada açıq qiymət yazılıb. Ona görə NA yazmırıq. NA-nın öz qiymətini qoyuruq yerinə. 6,2 × 10^23-ə 1 mol uyğunsa, bəs bunlar verən qədərə nə qədərdir? 2. Sonra yenə bu dəfə atom veribdi. Deyir bu qədər karbon atomu olan CO2 neçə moldu? Karbon atomu deyir. Təkcə karbon. İndeksində karbon heç nə yoxdur. Deməli 6,2 × 10^23 karbonumuz var bizim birləşməmizdə. Yəni gördüyümüzü deyirik. Bu qədər karbon olanda 1-dirsə, bəs 2,408 × 10^23-ə o da 2. Sonra oksigen atomu verib bu dəfə. Oksigen axı 2 oksigen atomu var. Deyirik ki, 2 vurulsun 6,2 × 10^23 oksigen olanda maddə molu 1 molsa, birinə uyğundur da o. Bəs bunlar verib 2,408 × 10^23, ona da 2-dir. Sonra qram verib litr soruşur. NH3 17 qramda 17 qrama 22,4 litrdir, yəni ən kiçik litrdə 1 moldur. 3,4-də də 2. Sonra 1,4 mol atomu saxlayan HCSO4-ün kütləsini müəyyən edin. Bir var, deyək ki, atom, bayaqdan deyirdi məsəl üçün, 2,408 × 10^23 ədəd oksigen atom. Bir var ki, 1,4 mol atom saxlayır. Mol atom deyəndə, mol deyəndə, 6,2 × 10^23-ə vurmuruq. Sadəcə elə indeksindəki rəqəmləri deyirik elə. Nə qədər atom saxlayır HCSO4? 2 hidrogen, 1, 2, 3, 4 oksigen, cəmi elir 7. Deyirik 7 mol atoma 98, 10 qramı 98-də 98 qram uyğundursa, bəs 1,4 mol atoma nə qədərdir? 2. Sonra 2,408 × 10^23 ədəd CO2 molekulu neçə litrdir? Molekulu verib litri soruşur. Yenə molekul nə qədər dedi? 6,2 × 10^23. Atom deyəndə indeksinə baxırıq. Molekul ilə hamısına aiddir bu. Nə qədər həcm uyğundur? 22,4. Bəs verilən qiymətə nə qədərdir? X buradan da hesablayıb tapıraq. Belə. Deyəsən görünmürdü. Yəni bir də təkrar edeyim. Molekulun qiyməti, yəni normalda Avogadro ədədi budur. Həcm də 22,4-dür. Verilən qiymətə də 2. Burdan hesablayıb tapırıq. Sonra
Deməli burada ortada verifdə 15 gram CH2H6, bir də karbon hidrogenin sıra nömrəsi və kütləsini qeyd edibdi. Deməli beləcək də CH2H6 emirini hesablasaq, emir nis molekul kütləsi CH2H6 bərabərdir. Karbon kütləsi neçədir? 12. 12-ni vururuq indeksindəki rəqəm 2-yə, eləyəcək 24. Hidrogen kütləsi də 1-dir, 6 evranda üstə gəl 6. Bərabər neçə? 30. Deməli, CH6-ın 1 molunun kütləsi neçə qramdır? 30 qram. Bir dənəsi. Bəs neçə qram verib bizə? 15 qram verib. Neçə qram idi 1 molu? Bir dənəsi deyək də, yəni 30. Bəs 15 qram? Deməli, onun yarısıdır. Deməli, 1 mol deyil. Neçə moldur? Yarım moldur. Yarım oldusa, hər şeyi, yəni birinin qiymətini bilsək, ümumiyyətlə bunun birinin qiymətini, protonun birinin qiymətini, həzmin birinin qiymətini bilsək, biz bura dairələrin içində yarısının qiymətini yazacaq. Çünki 15 qram verir, biz 30 qram verməyibdi. Deməli, 30 qrama uyğun hər şeyi hesablayaq. Əvvəlcə həzmdən başlayaq. Həzm nə qədərdir 30 qram olanda, yəni bütöv 1 mol olanda da, yəni dedik qazlar neçə litr həzm tutur? 22.4. Yaxşı, bəs 15 qram olsa, onun yarısı qədər olsa, 15 qram neçə mol deməkdir? 15 qram 0,5 mol deməkdir. Yəni, hər şeyin 0,5 mol, yarısını tapmalıyıq. Onda həcm olacaq 11,2 litr. Yəni, 22,4 litr yox, 11,2 litr olacaq. Litrin yazmıram. Sonra, molekul sayı ədədlə. Molekul dedik, 1 molda 6,2 vron istirimi üstüsə, 0,5-də, yəni onun yarısında. Yəni, yazaraq 1-ə 6,2 vron istirimi üstüsə, 0,5-ə 2, o da onun yarısı eləyəcək. 3,1 vurulsun 10 üstü 23. Bu da onun yarısı. Hər şeyin yarısını götürürük. Sonra deməli protonun sayı neytronu. Əvvəlcə protonu hesablayaq. Proton neçədir? Karbonda baxıraq. Sıra nömrəsi 6-dır. 2 evranda 12 proton. Hidrogendə 1-dir. 6 evranda 6. 12 ilə 6-nı cəm 18. Yəni 18 protonu var. Yəni 18 vurulsun 6,2 vurulsun 10 üstü 23. Bu qədər protonu var 1 molunda. Bir dənə, yəni 30 qram olanda belədir. Bəs 15 qram olsa, yarısı olsa nə qədər olacaq? Bunun yarısı qədər. Bunun yarısı qədər 18-də 2-yə böləndə 9 vurulsun, 6-da 2 vurulsun, 10 üstü 23. Vurmuram, elə bu şəkildə də yazıram. 9 vurulsun, 6-da 2 vurulsun, 10 üstü 23. Bəs neytron? Neytron bilirik ki, karbonda 6 neytron var, 2-yə vuranda 12, hidrogen isə neytronu yoxdur. Yəni 12 neytron var, 12 vurulsun 6-dan 100-dəki vurulsun 10 üstü 23. Amma bu 30 qrama uyğundur hesabladığımız. Bəs yarım mol olsa, 15 qram olsa, onda bölür 2-yə olur. 6 vurulsun 6-dan 100-dəki vurulsun 10 üstü 23. Neytron yerinə 6 vurulsun, 6,2 vurulsun 10 üstü 23. Karbon atomlarının sayı ədədlə yenə. Birində nə qədər karbon var? 30 qram olanda 2 karbon. Bəs 15 qram olanda yarısında nə qədər? 1 karbon. 1 karbonda 1 vurulsun 6,2 vurulsun 23. O da elə 6,2 vurulsun 10 üstü 23. Sonra atomların ümumi mol sayı. Atomlar ümumi mol sayı. Mol sayı deyirsə, artıq 6,2 vurulsun 23-ə vurmuruq. Baxırıq, neçə atom var? 2-nin 6-cı cəmi 8. Yəni 30 qram olanda 8-dir. Birində, bütövündə 8-dir. Bəs yarısında 15 olsa, olacaq 4. Deməli, atomlar ümumi mol sayı 4. 4 yazırıq. Daha 4, əgər desək də sayı ədədlə onu soruşsaydı, 4-ü vurardı, 6,2 vurulsun 10-23-ə. Sonra mol sayı. Mol sayı neçə mol dedik bayaq? Dedik 15 qram neçə moldur? 0,5 moldur. Yarısı da xəb. Elə ümumi mol sayı deyir. 0,5. Atomların ümumi mol sayı. Eyni. Bunlar eyni düşübdür. Atomların ümumi mol sayı, atomların ümumi mol sayı. Burada birini dəyişmək lazımdır. Biri atomların ümumi mol sayı deyir. Birində atomların ümumi mol sayı, belə deyək də, atomların dəyişmək lazımdır. Atomların ümumi sayı. Mol sözü silmək lazımdır. Atomların ümumi molu elə silək. Atomların sayı. Necə ki, karbon atomlarının sayı dediyi kimi. Atomların sayı. İndi artıq 4-dür, bayaqki 4-dür. Vuraq 6,2 vurulsun 10 üstü 23-ə. Yəni atom sayı deyəndə yenə aynı anda ifadə etmək lazımdır. Sonra elektronların mol sayı. Elektron ilə protonla eynidir. Proton neçə tapdıq biz bayaq?
1 molunda 18 tapmışdıq, yarım molunda da 9 tapmışdıq. Sonra da ədəd dediyinə görə vurmuşduq Avogadro ədədinə. Amma burada elektron mol sayıdır. Vurmağa ehtiyac yoxdur. Elə protonla eyni sadəcə 9 yazırıq. Yəni 18 bütövündə 18 isə 30 olanda, 15 olanda da yarısı qədər 9 olur. Yəni proton elektron qiyməti eyni. Sadəcə mol sayı, bir də sayı ədədi sözünə görə dəyişiklik edilir burada. Sonra bir də nə çalışmır? Hidrogen atomları mol sayı. Mol deyirsə yenə biz burada 6-2 vurmayacağıq. Hidrogen nə qədərdir? 6 hidrogen var. Yəni 30 qram olanda 6-dır. Birində 6-dır. Bəs 15 olsa, yarısı olsa 6-nın yarısı 3. Sadəcə yazırıq 3. Yazsaydı hidrogen atomlarının sayı ədədlə, yəni mol sözü olmasaydı 3-ü də vurardıq. 6-2 vurulsun. Olsun 23-ə. Belə, növbəti dəfə qazların sıxılığı, nisbi sıxılıq dərsini izahını verirəm. Hələ ki, bu qədər.